Akşamınız xeyir, problem varsa problem yoxdur deyib başlayırıq. Bugün sizin bizim poçt ünvanımıza göndərdiyiniz şikayet məktubları əsasında yola çıxmışıq. Ünvanımızı bir daha xatırladım. Bakı şəhəri Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 2/21. Bu ünvana göndərdiyiniz məktubda işıqlandırılmasını istədiyiniz problemlə yanaşı ad soyadınızı, əlaqə nömrənizi və şəxsiyyət vəsiqənizin nömrəsini mütləq qeyd etməlisiniz. Bugün sadalanan şərtlərə əməl edən bir neçə nəfərin problemlərini göstərəcəyik. Əvvəlcə həmin sujetlərlə qısaca tanış olaq. Quba rayonundan olan tamaşaçımız niyə 2 ildir əlillik pensiyasını ala bilmir? Bərdənin 2 kəndinin yol problemini işıqlandırmışıq. Qubanın Püstəqasım kənd sakini Fərhad Osmanov 2 ildir əlillik dərəcəsi ala bilmir. O iddia edir ki, məsələnin bu qədər uzanmasının səbəbi rüşvətxorluqdur. Bölgə müxbirimiz məsələni yerində araşdırıb və problemin nədə olduğunu üzə çıxarıb. Sujeti izləyək. Azərbaycan qanunvericiliyində göstərildiyim əlilliyi almaq istəyirəm. Mən deyimirəm ki, mənim üçün gəl dağı dağ üstə qoy. Sadəcə olaraq əlillik almaq istəyirəm ki, mənim də dərman ən azından dərman almağa evimdə pulum olsun. Qubanın Püstəqasım kənd sakini 52 yaşlı Fərhad Osmanov 2 ildir əlillik dərəcəsi ala bilmir. Dediyinə görə 2018-ci ildə səhhətində ciddi problem yaşanıb. Bir il boyunca həm rayon, həm də paytaxt xəstəxanalarında müalicə alan Fərhad Osmanova ürək qan damar çatışmazlığı 3-cü fəsil, həmçinin hipertoniya xəstəliyinin 2-ci mərhələsi diaqnozu qoyulub. Ürəyinin daxilində olan damarların tutulması səbəbilə ona əməliyyat olunmasının mümkün olmadığı bildirilib. Bu səbəbdən də hər hansı əmək fəaliyyəti ilə məşğul olması məhdudlaşdırılıb. Hətta bununla bağlı Səhiyyə Nazirliyinin Elmi Tədqiqat Kardiologiya İnstitutu rəy də verib. Sağlamlığına qovuşmaq şansının olmadığını bilən Fərhad Osmanov əlillik dərəcəsi almaq üçün Quba rayon mərkəzi xəstəxanasına müraciət edib. 2019-cu ilin iyul ayında mən Quba rayon tibbi ekspertizasına sənədlərimi təqdim etdim. Sizdə nə xasiyyətdir? Gəlmək sizinləndir. Getmək də sizinləndir. Dedim, bağışlayın, nə mənada deyirsiniz? Dedi, hər mənada. Dedim, açıq deyin də nə? Dedi, gəlim görüm. Etmirsəm, dedim, gəlim görüm nədir? Mən bilirdim ki, nədir? Sadəcə bilmək istəyirdim ki, bunun sözünün əsl mənası. Hə, bizə pul belə oyan-boyan pul verməli, sən nə bilin belə? Dedim, qardaş, mənim pulum zadım yoxdur. Əgər olsaydı, qatığım olsaydı, birinci öz başıma çəkərdim. Mənim vəziyyətim nə haldadır, xəbərim var. Dedi, əgər sən pul verməsən, ömrünün axırınaca əlillik ala bilməyəcəksən. Və ala da bilmirəm. Fərhad Osmanovun sözlərinə görə tələb olunan pulu vermədiyi üçün ona əlillik dərəcəsi verilmir. Komissiya göndərsinlər Quba rayonundan kimlərə əlillik verilibsə yoxlasınlar. Onun xəstəliyi mənim xəstəliyimdən ağırdı mı? İş qabiliyyəti var, işləyir. Sən ona vermişsən. Mən orada komissiyada bir yerdə olan adam mənə qayıdıb deyir ki, necə yəni almamsan? Dedim, sən almışsan, dedi, ha. Dedim, necə deyir, pul və minnət. A, belə olmaz axı. İndi mən deyəcəklər ki, sübut. Ay, mən kimi getirim sübut? Mən necə sübutlayayım? Sübut mən özüm. Bu xəstəlik məndə var. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin 11 nömrəli Tibbi Sosial Ekspert Komissiyasının sədri Pərviz Məhsumov bildirdi ki, Fərhad Osmanovun əlillik üçün müraciətinə imtina verilməsinə səbəb Quba rayon Mərkəzi Xəstəxanası tərəfindən onun xəstəliyi barədə məlumatların tam şəkildə verilməməsidir. Müəyyən olunmuşdur ki, həmin xəstə 2018-ci ildən ürək xəstəliyinə əlaqədə müəyyən müxtəlif xəstəxanalara müraciət etmiş, 2 dəfə cəmi stasionar müalicə almışdır. Bu da həmin əlilliyin təyinatı üçün yetərli sayda stasionarları olmamışdır və hər dəfə ona əlavə stasionar, ixtisaslaşmış stasionar almaq barədə qərar qəbul edilmişdir. Və eyni zamanda xəstənin forma H8-də ürək xəstəsi olmasına baxmayaraq, koaguloqramma, ekokardiografiya və digər müayinələri, yəni ürək xəstəsi kimi əlilliyə lazım olan müayinələr ətraflı qeyd edilməmişdir. Yəni bu, poliklinikada olan həkimlərin, belə deyək də, biraz səthi yanaşmasından irəli gələn problemlərdir. Sistemdə görünən ancaq xəstənin tibbi məlumatlarıdır. Onlar da lazımı qaydada yazılmadıqda o xəstənin yəni müvafiq maddələrə əsasən imtina qərarı verilir. O ki, qaldı Fərhad Osmanovdan pul tələb olunmasına Tibbi Sosial Ekspert Komissiyasının sədri qeyd etdi ki, əlillik dərəcəsi onlayn təyin olunduğu üçün onlar xəstə ilə təmasda olmurlar.
Fərhad Osmanovu Quba rayon mərkəzi xəstəxanasının həkimləri qəbul edib. Pul məsələsini istəyənlər mən dəqiq deyə bilmərəm kimlər olur. Ancaq ki, dəqiq onu deyə bilərəm ki, o bizim həmin xəstənin yəni, təmasımız olmayıb. Çünki o birinci olaraq poliklinikaya müraciət elədiyi üçün poliklinikada həkim məsləhət komissiyası və poliklinikanın həkimləri ilə təmasda olur. Onun bizimlə təması onlayn qaydadadır, yəni vizuallarla xəstə görünmür. Pərviz Məsimov həmçinin bildirdi ki, Quba rayon Mərkəzi Xəstəxanası tərəfindən Fərhad Osmanovun xəstəliyi ilə bağlı məlumatlar dolğun şəkildə sistemə daxil edilərsə, ona əlillik dərəcəsi təyin edilə bilər. Məsələ ilə bağlı Quba rayon Mərkəzi Xəstəxanasından da mövqə almağa çalışdıq. Fərhad Osmanovun şikayəti ilə bağlı Quba rayon Mərkəzi Xəstəxanasına müraciət etdik, lakin xəstəxananın baş həkimi Əmir Əliyev məsələ ilə bağlı hər hansı bir açıqlama verə bilməyəcəyini bildirdi. Əmir Əliyev şahi olaraq qeyd etdi ki, təbibin icazəsi olmadan hər hansı məlumat vermə icazəsi yoxdur. Ümid edirik, Fərhad müəllim adı çəkilən tibb ocağına bu dəfə qaydalara uyğun şəkildə müraciət edəcək. Bərdənin iki kəndinin sakinləri isə yolla bağlı problem yaşadıqlarını bildirirlər. Onlar bərbad vəziyyətdə olan yollarına görə sosial həyatdan geri düşdüklərini deyirlər. Sakinlərin problemlərini işıqlandırmışıq. Bərdə rayonunun Molla Güllər və Mircəfərli kəndlərinin bir qrup sakini yol problemi ilə bağlı verilişimizə üst tutublar. Onlar illərdir kəndlərinə asfalt yol çəkiləcəyi vədini eşitdiklərini, amma nəticədə toz torpaqlı yoldan başqa heç nə görmədiklərini deyirlər. Kənd sakinləri yol məsələsinə görə həyatın bir çox sahələrindən geri qaldıqlarını, müxtəlif çətinliklərlə üzləşdiklərini bildirirlər. Bizim yollarımız çox bərbat haldadır. Demək olar ki, qışda yollarımız palçıq olur, yağış yağında palçıq olur, gedib gəlmək mümkün olmur. Yəni tozdan hərəkət eləmək mümkün deyil. Bir xəstəmiz olanda təcili yardıma zəng edirik. O gəlincə artıq gec olur, ikisi bir yardım göstərə bilmir. Kətdə hadisələr olur, yanğın hadisəsi olur, pacarnıya zəng edirik, pacarnı vaxtında gəlib çatıra bilmir. Məktəbə uşaqlar gedir, yağış yağır, suyun palçığın içində, tozun içində, bax, maşından, gündə ayaqqabı alırlar, cəmaat çıxışdırıb ayaqqabı da ala bilmir uşağa. Bax, bu yolda gedib gəlmək olmur. Məsələ ilə bağlı fikrini öyrəndiyimiz Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat xidmətinin rəhbəri Anar Nəcəfli bildirdi ki, sözü gedən kəndlər dövlət proqramına daxil edilib və onların yollarının asfaltlanması mərhələli şəkildə icra olunacaq. Kənd cəmaatına isə həmin mərhələli müddəti gözləmək qalır. Bugün sosial şəbəkələrdə Vətən müharibəsi qazilərinin narahatlıqlarını və etirazlarını nümayiş etdirən görüntülər yayılıb. Görüntülərin bir nömrəli Respublika Psixiatriya Xəstəxanasında çəkildiyi bildirilir. Qazilərimiz onlara qoyulan diaqnozla razılaşmayıb, hətta intihara cəhd də göstəriblər. Biz öz növbəmizdə bir nömrəli Respublika Psixiatriya Xəstəxanasının baş həkiminin müavini Sevinç Hüseynova ilə əlaqə saxladıq. Sevinç xanım bildirdi ki, Ramazan Allahverdiyev, Nəcməddin Əhmədov və Emin Səfərov bir müddət xəstəxanada müalicə alıblar. Lakin onlar xəstəxanada olduqları müddətdə daxili rejimi pozub, mobil telefondan istifadəyə cəhdlər göstəriblər. Bunun qarşısını almaq istəyəndə isə hiddətləndilər. Sevinç Hüseynova onlara verilmiş diaqnozun səhhətlərinə uyğun olduğunu, heç bir səhvə yol vermədiklərini qeyd etdi. Qazilərimizlə telefon əlaqəsi yaradanda onların psixi sağlamlıq mərkəzində müayinədən keçdiyini öyrəndik. Qazilərimiz adı çəkilən mərkəzdə yaxşı qarşılandıqlarını, hər istəklərinə uyğun cavab verildiyini bildirdilər. Biz də psixi sağlamlıq mərkəzi ilə əlaqə saxladıq. Mərkəzin əməkdaşı Lətafət Həsənova bildirdi ki, qazilərin həqiqətən psixoloji problemləri olub. Onlara müayinədən sonra səhhətlərinə uyğun diaqnoz qoyulub. Bundan sonra qazilər razılıq edərək mərkəzdən ayrılıblar. Artıq Ramazan Allahverdiyev, Nəcməddin Əhmədov və Emin Səfərov intihar kimi meyillərdən uzaq olsalar da, onların gərginliyi hələ də var. Ümid edirik, aldıqları müalicə müddətində bütün problemlər arxada qalacaq. Adları çəkilən qazilərimizlə oxşar problemi bölüşənlərin sayı az deyil. Qazilərimizə, şəhid ailələrinə psixoloji yardım dövlətin də diqqət mərkəzindədir. Belə dəstək kampaniyalarından birini Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Sosial Xidmətlər Agentliyi icra edir. Agentliyin Departament Müdürü Sara Ağayeva studiyamızın qonağıdır. Sara xanım, sizin Sosial Xidmətlər Agentliyinin belə bir proqramı var, onun haqqında məlumat verərdiniz. Qısa olaraq qeyd edeyim ki, istər müharibə dövründə, istər də müharibədən sonrakı dövrdə Sosial Xidmətlər Agentliyi olaraq müharibədən zərər çəkmiş şəxslərə psixososial dəstək göstərilməsi istiqamətində bir sıra addımlar atmışıq və atmaqda da davam edirik. Bu addımlardan birincisi ondan ibarət idi ki, müharibə dövründə erməni terrorunda əziyyət çəkmiş şəxslərə və mülki şəhidlərin ailələrinə
ilkin olarak psixoloji destekler gösterilirdi. Onların sosyal problemleri öğrenilip istiqamətlendirilirdi, yönlendirilirdi lazım olan qurumlara o problemlerin həll olunması için. Biz 18 noyabr 2020-ci il tarixindən başlayarak kütləvi şəkildə ölkə ərazisini əhatə etmək şərtiyle şəhid ailələrinə və belə deyək, müharibədə yaralanıb geri qayıtmış hərbiçilərə və onların ailələrinə psixoloji dəstək göstərməyə başladıq. Eyni zamanda yani görüşlərlə yanaşı olaraq biz əlçatanlığı daha da yaxşılaşdırmaq məqsədi ilə psixoloji dəstək xəttimiz fəaliyyətə başladı 19 noyabr 2020-ci il tarixindən və bu dəstək xəttinə müharibədən zərər çəkmiş istənilən şəxs zəng edib onlayn şəkildə konsultasiyalarını götürə bilərdilər, psixoloji konsultasiyalarını götürə bilirlər. Bununla bağlı olaraq onu qeyd edeyim ki, yani bura zəng eləyənlər şəhid ailələrindən də olabilirdi, qazilər də olabilirdi, hərbiçilər də olabilirdi ki, hansılar ki yaralanıb geri qayıtmışdılar və yaxud yaralanma məsələsi olmaya bilərdi, amma onlar geri qayıtdıqdan sonra yaşamış olduqları gərginliklərlə, streslə bağlı olaraq bizim dəstək xəttimizə zəng eləyib və onlardan belə deyək, psixoloji dəstək xidmətini almaq istədiklərini bildirirdilər. Məsəl üçün tutam ki, sizə bir iki misal göstərə bilərəm ki, məsəl üçün qayıtdıqdan sonra müharibədən yatmaqda çətinlik çəkdiyini qeyd eləyirdi və yaxud səs küylərinin artıq onun üçün daha aqressivləşdirilməsinə gətirib çıxardığını qeyd edirdi və yaxud özünə qapanma hisslərinin olduğunu qeyd edirdi. Yəni bu kimi problemlərlə müraciət edən insanlarımız olurdu ki, müharibədən zərər çəkmiş şəxslər olurdu ki, onlara bizim onlayn dəstək xətti vasitəsilə psixoloqlarımız xidmət göstərirdilər. Sizin xidmətlər nə qədər effektiv olurdu? Yəqin ki, geri dönüşlər alırsınız da bu barədə. Əlbəttə ki, geri dönüşlər alırıq. Post-traumatik stres sindromun, yəni bir neçə günə və yaxud bir neçə seansı həll edib qutara bilərik deyə bir şey yoxdur. Yəni bu uzun müddətli üzərində işlənilə biləcək bir prosesdir. Və sadəcə müşahidələr nəticəsində onu deyə bilərik ki, yəni burada müəyyən irəliləyişlər də ola bilərdi, amma bəzən elə olurdu ki, orada artıq psixoloji problemlər yox, psixiatrik problemlər müəyyənləşdirilirdi və psixiatrik problemlər olduğu zaman psixoloji konsultasiyaların effekti ancaq o zaman daha yüksək ola bilər ki, psixiatrla bərabər işlənilsin. Yəni, bunu qeyd edə bilərik ki, son zamanlar, yəni gəlinən zənglərdən hansılar ki, müharibə iştirakçısı olmuş insanlar idilər, onlarda bu daha çox müşahidə olunurdu ki, onlara psixoloji dəstəklə bərabər psixiatrik müayinələrə də ehtiyac var. Belə bir ehtiyac hiss edəndə yəqin siz yönəldirsiniz onlara. Biz yönləndiririk, bəli. Biz onlara izah edirik ki, məsəl üçün, siz bunun üçün poliklinikanıza müraciət, məsəl üçün regionlarda mövcud olan poliklinikanıza müraciət edin və poliklinikalarınızda olan psixiatrlar sizə müayinənizi eləyib, müalicənizi aparacaqlar və yaxud region, belə deyək, Bakı ərazisindədirlərsə, bizim komandamız var, psixiatrik komandamız, onlara yönləndirə bilərdik biz onları. Amma regionlar olduğu zaman və eyni zamanda Bakının özündə olduğu zaman, çünki bəzən psixiatrik problemlər daha ağır formada olduğu zaman bu yatılıb ya stasionar şəkildə müalicə alması mütləq lazım olduğu üçün ona görə biz onlara məsləhət görürdük ki, siz daha yaxşı olar ki, bu formada, yəni səhiyyə müəssisələrinə müraciət eləyəsiniz və stasionar şəkildə müalicənizi alasınız ya da ki, dərman vasitəsi ilə evdə müalicənizi götürəsiniz. Bu proseslər necə icra olunur? Onlayn şəkildə yoxsa üzbəüz? Belə deyək, bu onlayn şəkildə yönləndirmə prosesini onlayn şəkildə biz verə bilirik. Ehtiyac olduğu halda, yəni daha da kritik bir vəziyyət olduğu halda psixoloqlar əyani görüşlər təşkil edə bilirlər. Amma dediyim kimi bu psixiatrik problemlərə olduğu zaman bu mütləq şəkildə sağlamlıq mərkəzlərində, yəni Səhiyyə Nazirliyinin nəzdində olan müəssisələrdə onların müalicə alması və ora yönlənmələri daha məqsədə uyğundur. Təxmini statistikanı bilmək istərdik. Nə qədər əməkdaşınız var, nə qədər xidmət göstərilir? Təxmini mən sizə belə deyim, 100-dən çox bizim regionlarda və ölkə üzrə götürsək, şəhərlərdə və regionlarımızda 100-dən çox psixoloqlar fəaliyyət göstərir, əyani şəkildə. Onlayn xəttimiz vasitəsilə də, yəni 5-ə yaxın bizim psixoloqumuz var ki, onlar daim hər kəsə cavab verilməsi məqsədi ilə fəaliyyət göstərirlər. Və haradasa 3000-ə yaxın yəni görüşlər mövcud olubdu. 1400-ə yaxın isə onlayn zənglər vasitəsilə zənglər olunubdu.
Sosial Xidmətlər Agentliyindən başqa belə bir sosial dəstək, belə bir psixoloji yardım göstərən bir qurum var mı? Bir çox dövlət qurumları artıq bu fəaliyyətə başlayırlar, başlayıblar və başlayırlar. Eyni zamanda bu kompleks şəkildə artıq işçi qrupu vasitəsilə həyata keçirilən bir formada həyata keçiriləcək. Müşahidələr necə göstərir? Müharibədən vaxt keçdikcə bu müraciətlərin sayı artır yoxsa azalır? Ümumiyyətlə belə bir tendensiya olur? Gəlin, belə deyək, mən bizim apardığımız müşahidələrimiz ən çox onlayn xəttə gələn zənglərlə barəsində deyə biləcəm sizə ki, hansı ki müharibə bitdikdən sonra geri dönüş zamanı daha kütləvi şəkildə zənglər olunurdu. Məsəl üçün, son dövrlə ərzində, bunun son müddət ərzində bunun daha azaldığını müşahidə eləmək olar. Bu da ola bilsin ki, bəlkə posttraumatik stres sindromu, yəni qayıtdıqdan sonra o daha özün qabarıq şəkildə göstərirdi, amma müəyyən adaptasiya prosesi getdikdən sonra onlar üçün daha belə deyək də o problemlər daha azalmağa başladı. Çünki burada sadəcə psixoloji dəstək məsələsi deyil, eyni zamanda da cəmiyyətə adaptasiya məsələsi mütləq şəkildə lazımdır. Yəni biz tək dövlət qurumlarından gözləməməliyik nələrsə, eyni zamanda hər birimiz bir vətəndaş olaraq, icmanın üzvü olaraq həmin o şəxslərin yenidən icmamıza adaptasiya olunması üçün addımlar atmalıyıq. Çünki onlar bir müharibə dövrü keçiblər, bizim üçün hamısı qəhrəmandılar, çünki bizim üçün Qarabağın geri alınmasında birbaşa vasitəçi olan şəxslərdilər və onlar gördükləri bəzi şeylər ki var, o müharibənin çətinlikləri və s. geri qayıtdıqdan sonra onların adaptasiya prosesini eyni zamanda biz cəmiyyət olaraq da özümüz qucaq açmalıyıq və onların bizim yenidən adaptasiya prosesində dəstək olmağımız lazımdır. İntihara meyillilikdən danışdıq bayaq. Sizin psixoloqlarınız belə bir müşahidələr olsa ki, onun qarşısındakı şəxsin belə bir meyilliyi var. O zaman hansı addımlar atılır? Bizim təcrübəmiz zamanı biz bunlarla rastlaşa bilirik. Çünki intihara meyilliliyi müşahidə eləmək olur. Bunu ya özləri birbaşa deyə bilərlər və yaxud etdikləri hərəkətlər vasitəsilə psixoloqlar bunu müşahidə eləyə bilirlər və ilkin olaraq burada atılacaq addım birinci növbədə bununla bağlı qarşı tərəfə məlumatlandırmaq ki, bu məsələlərin həlli üçün mütləq psixiatr müayinəsindən keçmək lazımdır və ikinci bir addım isə bununla bağlı artıq məlumatı ötürmək lazımdır. Belə deyək də, Səhiyyə Nazirliyinin nəzdindəki müəssisələrə və yaxud onun qaynar xəttə ki, bu haqda artıq məlumatda olsunlar. Bu istər müharibə dövründə, istər başqa bir zaman biz əgər intiharla bağlı rastlaşırıqsa, kimsə buna meyillidirsə, mütləq şəkildə onu, belə deyək də, ətrafındakılar məlumatlandırılmalıdır. O problemin aradan qaldırılması üçün hansı addımlar atıla bilər. Bununla bağlı lazım olan, belə deyək, qurumlara məlumat verilməlidir. Adətən burada, belə deyək, ailə üzvlərinin də böyük rolu var. Çünki ailə üzvləri də bu haqda məlumatda olduğu zaman, o zaman nəzarəti daha gücləndirə bilərlər. Həmin şəxsin özünə xəsarət yetirməsinin qarşısını almaq üçün lazım addımlar ata bilərlər, onun tək qoymaya bilərlər. Yəni, bu cür addımlar atıb onun qarşısını almaq mümkün ola bilər. Problemləri olan şəxslərə qaynar nömrənizi xatırladardı zəhmət olmasa? 050 406 7585 nömrəsinə zəng eləyib, yəni psixoloji dəstək ala bilərlər. Təşəkkür edirəm Sara xanım, sağ olun. Çox sağ olun. Sağ olun. Bizdən bu qədər, siz isə işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza göndərə bilərsiniz. Hələlik.